Salam əziz və hörmətli dostlar, mən Gülbəniz Arif qızı. Bugün sizə bir məsələ ilə bağlı danışmaq istəyirəm. Bilirsiniz ki, mən bu yay 20 gün Azərbaycanda oldum. Mənim müalicələrimin arasında bir 20 gün vaxt var idi və həkim dedi ki, o 20 gündə nə eləmək istəyirsən? Dedim, əlbəttə ki, ailəmizi görmək, dostlarımı görmək istəyirəm və bu adından Azərbaycana gəldim. Sağ olsun, məni qardaşım götürdü. Qarabağın bir çox bölgələrini gəzdi. Təəssüf ki, Şuşada, Xankəndində ola bilmədim. Kəlbəcərdə ola bilmədim, amma başqa yerlərində oldum. İnanın ki, mən belə bir çox pis təəssüratla qayıtdım Qarabağdan. Deyəsiniz, niyə? Çünki Hadrutda da, ondan sonra Füzulinin bəzi kəndlərində də, şəhid bulaqlarında olduq. İnanın ki, mənim ürəyim ağrıdı. Nəyə görə ürəyim ağrıdı? Çünki onun hər qarşında, məsələn, orada bir bulaq var idi. Bizim kəşfiyyatçılar azıb gəlmişdər ora. Xatınbulaq kəndində idi, haradaydı. 7 dənə kəşfiyyatçımı düşmüşdü mühasirə, orada özlərini öldürmüşdülər. Yəni, oranın, getdim orada baxıram, hamı gəlib yeyib içir. Alkohol, zat belə. Spirtli içkilər içirlər, hamısında tökürlər o bulağın qırağına gedirlər. Ayıb deyilmi? Yəni, budur mu bizim şəhidlərimizə qoyduğumuz hörmət? Ona görə mənə elə gəlir ki, Azərbaycanda bu haqda qanun qəbul edilməlidir. Həmin bu bulaqların yanında hər hansı kamera yerləşdirilməlidir və ora qoruq kimi elan edilməlidir və ora gözətçi qoyulmalıdır. Əgər belə natəmizlik yaradan insanlar yaxşı şeydə, qiymətdə cəzalandırmalıdırlar. Doğrudan da mən... Yəni, İraq olsun, bir şəhid anası, bir şəhid bacısı olsaydı, mən gedib o yeri görsəydim, mənə çox təsir edərdi. Ona görə də ayıbdır bu. Gedib burada yaxşı, vuruşanda gedib vuruşmamışsınız, gedib orada yazıqların qanı tökülür. O qanın üstündə gəlib elə zibilliyi tövmək nə qədər onların ruhuna hörmətsizlikdir. Ona görə də mən istədim elə orada çəkin bir şeylər, düzdür, bacım qoymadı mən bəzi şeyləri elə yerində çəkəm. Ona görə, amma elə buradan gəlib buradan çəkirəm ki, olmaz belə. Bu, ən böyük sayğısızlıqdır bizim şəhidləri. Oralara nəzarət olunmalıdır, oralara işçilər qoyulmalıdır, kameralar qoyulmalıdır, cəzalar tətbiq edilməlidir. Olmaz belə. Diqqətinizə görə təşəkkürlər. Əlbəttə ki, orada olduğum müddətdə görə bilmədiyim dostlar çoxsu mənə zəng edib şikayət edirlər. Çox-çox üzr istəyirəm. İnanın ki, neçə il görmədiyim kəndimizi getdim, gördüm. Və mən Aynur Talıbova bilirəm, bizə gəlib Amerikada video çəkəndə kəndimiz haqqında mən danışmışdım və deyirdi ki, inşallah gedib o kənddə də bir dənə çəkiliş eləyərik. İnanın ki, o kəndə girdim, mənim içimdə o qədər xəstə idim, halsız idim, yol məni yormuşdu. Əslən, o sevinç hissini mən yaşamadım. Qardaşıma dedim, məni sonra bir də gətir bura, bir də bu kəndlə sanki görüşüm və vidalaşım, amma alınmadı. Çünki nəyə görə, həm xəstə idim, xəstəliyim imkan vermədi ki, o zövqü, o sevinci yaşamağa, inanın ki, o sevinci yaşaya bilmədim mən. Yəni, o qədər. Orada olduğum müddəti, yəni 20 gün oldum Azərbaycanda, o 20 günü, bəlkə də 15 günü yatdım. Bədənimin immuniteti çox düşdü aşağı, təyyarədə xəstələndim. Yəni, 5 gün durdum, belə gəzdim. Bütün gördüyüm günlər o 5 gün idi. Ona görə mən bu şeylədim. Mən istəyirəm ki, bu günləri bütün bizim televiziyalar, jurnalistlər, ondan sonra internet saytlarımız, niyə bu haqda yazmırsınız? Baxıram, hamı gedir Şuşaya, gedir şəkil çəkdirir. Jurnalistlər, o, bu, dəhşətdir, dəhşət. Amma biri gedib orada onları işıqlandırmır ki, bu nə biabırçılıqdır. Yəni, gedirsiniz... Dövlət hesabına gəzirsiniz, yatırsınız, durursunuz qəşəng otellərdə. Heç olmasa bir dənə də əlinizalın bir şey yazın ki, bu cür sayğısızlıq eləməyin. Diqqətinizə görə təşəkkürlər.